Paytaxtda sanitar karantin qaydalarını kobud şəkildə pozaraq, müştərilərə saat 18:00-dan sonra da yerində xidmət göstərən daha bir restoranın fəaliyyəti polislər tərəfindən aşkar edilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Reyd zamanı Binəqədi rayonunun Biləcəri qəsəbəsində yerləşən Məmmədəli Hacıyevə məxsus Kəlbəcər restoranında müəyyən edilmiş saatdan sonra fəaliyyət göstərdiyi müəyyən edilib. Binəqədi rayon polis postpatrol xidməti bölüyü və 6-cı polis bölməsi əməkdaşları tərəfindən keçirilən tədbir zamanı həmin obyektin sanitar karantin rejim qaydalarına zidd olaraq gizli fəaliyyət göstərdiyi və müştərilər qəbul etdiyi məlum olub. Restorana baxış zamanı müştərilərin sosial məsafə gözləmədiyi və tibbi maskalardan istifadə etmədikləri aşkar edilib, obyektdə olan ümumilikdə 32 nəfər saxlanılaraq Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsinə gətiriliblər.